Salam əziz dostlar, əziz izləyicilər. Sağlam Həyat verilişi efirdədir. Qarşınızda mən Məhsəti Hüseynova. Bu verilişimiz Azərbaycan Respublikası Gənclər Fondunun maliyyə dəstəyi ilə Gənclərin Töhfəsi İctimai Birliyinin tərəfindən hazırlanmışdır. Bildiyiniz kimi Sağlam Həyat verilişində hər dəfə sizlər üçün bir-birindən maraqlı mövzuları mütəxəssislərlə müzakirə edirik. Bugünkü mövzumuz obezitə və piylənmədir. Son dövrlərdə bilirik ki, bir çox insanlar obezitədən, piylənmədən əziyyət çəkirlər. Və məhz bu mövzu üçün bugünkü qonağımız həkim dietoloq, Andopun təlimçisi Emil Hidayətlidir. Salam Emil müəllim, xoş gördük. Salam, təşəkkür edirəm dəvətiniz üçün, çox sağ olun. Biz təşəkkür edirik. Bilirik ki, son dövrdə düzgün qidalanmama, ekoloji çirklənmə və bir çox səbəblərdən insanlarda obezitə artıq geniş yayılmışdır. Siz obezitə haqqında nə deyə bilərsiniz? Bunun səbəbləri nələrdir? Onda gəlin qısaca adın özünü. Bax, obezitə ingilis dilində obesity, türklər obezitə deyir, piylənmə. Bu sözlər sinonimdir, eyni anlama gəlir. Piylənmə xroniki xəstəlikdir. Və mütləq xroniki xəstəlik olmasını mütləq qeyd eləməliyik. Çünki bu, davamlı, illərlə davam edən bir xəstəlikdir. Və ən təəssüflüsü həm də residivləşən, yəni geri dönməyə bir insan kilolarından azad olandan sonra təəssüf ki, ömrünün sonuna qədər arxayın yaşamamalıdır. Piylənmə geri dönməyə meyillidir. Bu baxımdan residivləşən xroniki xəstəlikdir. Piylənmənin bir tərifinə nəzər yetirsək, adətən ən məşhur tərifi piylənmənin, ən çox səsləndirilən piylənmə orqanizmdə məhz çəkinin pi toxması hesabına artmasıdır ki, bu zaman tərifin ikinci hissəsi çox önəmlidir. Orqanizmin qəbul elədiyi və xərclədiyi enerji arasında disbalans yaranır. Yəni, insan daha çox yeyir xərclədiyi enerjidən, yəni bunu sadə izah eləməyə çalışsaq, biz passivi, az hərəkətliyik, get-gedə də hərəkət rejimimiz azalmağa doğru dəyişir. Nəzərə alsaq, son dövrlərin özünü təcridini, pandemiyanı filan hərəkət məhdudiyyəti yaranır və bu fonda yediyimiz enerji kalorilər artırsa, bu piylənməyə yol açan əsas mexanizmlərdən biridir. Hər halda tərifdə bu var, amma bu heç də elə asan deyil və əksəriyyətinin bugün piylənməni sadəcə çox yiyirsən, ondan irəli gəlir deməsi özü də əslində düz deyil. Və biz piylənmənin səbəblərinə baxsaq, dediyim qədər burada başlıca yeri alimentar səbəb, yəni qida ilə bağlı səbəb. Bəli, qida. Artıq yemək, aşırı qidaların qəbulu, buna məncə dönəcək, dönüb biraz ətraflı danışar, amma ondan öncə mütləq qeyd olunmalıdır ki, piylənmə bir xəstəlik olduğuna görə bunun yaranma səbəblərində tək çox yemək deyil, başqa endokrin pozğunluqlar ola bilər. Burada hipotalamus mənşəli pozğunluqlar, qalxana bənzər vəzi pozğunluqları, böyrək üstü vəzi pozğunluqları, elə endokrinoloji patologiyalar ola bilər ki, misal üçün Hitchenko-Cushing xəstəliyi, ümumiyyətlə bu halda ha qida dəyişirsən dəyiş, dieti dəyiş, fiziki aktivliyi azalt, artır, xeyri yoxdur. Burada, bunun hansı növünün olmasını necə müəyyənləşdirsinlər insanlar? Bunun müəyyənləşdirilməsi üçün önəmli diaqnostikanı həkim etməlidir, bəli, mütləq şəkildə. Hətta baxın, həkimdən öncə piylənmənin olub-olmasını həkim dəyərləndirməlidir. Hər kilolu adama da piylənmə deməyəcəyik və ya piylənmə desək belə, biz onun təsnifatını, nə mənşəli olduğunu, bu dediyim endokrinoloji pozğunluğu yalnız ciddi həkim müayinəsi nəticəsində bir sıra prosedurlar, yeri gəlmişkən MRT müayinəsi, biokimyəvi analizlər, funksional və laborator diaqnostik müayinələrdən sonra qərarlaşa bilərik. Amma şükürlər olsun ki, belə hallar nisbətən azdır və əksəriyyət toplumda bugün gördüyümüz və bəşəriyyətin 21-ci əsrin böyük bir probleminə çevrilmiş Doğru. və pandemiyası zaten sayılan viruslardan filan da öncə piylənmə 21-ci əsrin pandemiyası kimi qəbul olunub. Bu baxımdan sözsüz ki, o alimentar səbəb və ya belə deyək, enerji sərfiyyatının düzgün qurulmaması, yediyin və xərclədiyin enerji balansının düzgün qurulmaması ən başlıca səbəblərdən biridir. Və burada önəmli məqamlardan biri, biz sualınıza gələrkən nə biləcəyik piylənmə filan, ilk olaraq Ümumdünya Səhiyyə Təşkilatı da bugün dəstəklədiyi bədən kütlə indeksi anlayışı var. Yəni bir insan
veya bizim izleyiciler hardan bilə bilər ki, onlar da artıq çəki sayılır, piylənmə sayılır. Hamıya mən əminəm ki, tanış olan ən azından kiloların boya nisbəti, kilonun kilogramla boyun metrlə kvadratına nisbəti, bədən kütlə indeksi. Yaş dövrünə görə bu necə fərqlənir? Yaş dövrünə görə əslində bu indeksi bir sıra həkimlər və bugün də piyləmə müalicə mərkəzləri çoxu bunu bəyənmir. Nəyə görə? Maalesef burada nə yaş, nə cins nəzərə alınmır. Yalnız yetkinlər qəbul olunur. Yəni uşaq olmamalıdır. Yetkin yaşı keçib kimlər bu formula keçmiş olmalıdır. Yəni bəli 18-dən yuxarı hamı bu formula tabe olur deyir formul. İstisna hallar hamilələr və bədən çəkisinin müəyyən belə əzələ toxuması hesabına artıranlar, atletlər, peşəkar idmançılar onlar bu formula tabe olmayacaq. Yerdə qalan bütün insanlar üçün bu formul bir dəyərləndirmə ola bilər. Məndən soruşsanız ki, hər halda bu formulu güvənli hesab etmək olar mı? Yox. Sözsüz ki, yox. Ən azından yaş nəzərə alınmır, filan, metabolizm dəyişir yaşla. Amma yenə də ən sadə bir metod olaraq, bir üsul olaraq Dünya Səhiyyə Təşkilatı və Piyləmə Müalicə İnstitutları filan bunu qəbul edir. Ona görə biz də bunu inkar edə bilmərik. Və formul çox sadə kilonun boyun kvadratına nisbətindən irəli çıxır və normalda alacağımız cavab normalda olmamızı göstərmək üçün mütləq 18,5 ilə 25-in arasında olmalıdır. 25-dən çoxdursa bu göstərici 30-a qədər Buna artıq çəki deyirik. Hələ piylənmə gəlmir. Bax, önəmli məqam çox adam bunu da mən bu formulu yenirəm. Biraz yarımçıq da olsa amma bəyənirəm. Yəni bir kobud dəyərləndirmək üçün bundan ideal ilkin dəyərləndirmə ilkin dəyərləndirmək üçün bundan ideal ikinci formul tanımıram. Dəyərləndirdik və dediyim kimi birinci etap piylənməyə qədər artıq çəki var. Kimsə özünü 25-dən çox 30-a qədər aralıqda görürsə Həmən qorxuya, panikaya düşməsin. Əksinə, bu o deməkdir ki, səndə artıq çəki artıq formalaşır. Amma hələ şanslısan ki, piylənməyə çatmamışsan və bu andan başlayıb dəyişilməyin daha arzu olunandır. Sonradan artıq 30-u keçdim, piylənmə gəlir və piylənmənin burada da bir təsnifatı var. 30-dan 35-ə qədər birinci dərəcəli piylənmə, 35-dən sonra ikinci dərəcəli piylənmə və 40-dan sonra daha fərqi yoxdur. 50-dir mi, 60-dir mi? Artıq. 10 illiklər öncə orada da 5-5, 4-cü, 5-ci dərəcə təsnif olunurdu. İndi sadəcə 40-dan yuxarı biz ən ağır 3-cü dərəcəli piylənmə və ya buna həm də morbid obestə ölümcül piylənmə deməkdir. Çünki piylənmənin yanaşı gətirdiyi bir sıra xəstəliklər var. Və bundan insanlar burada endokrinoloji təsdiqlər... Onları istəyərdik o haqda da deyəsiniz ki, yəni obezitənin ən təhlükəli tərəfləri nədir? Səbəblərini təxminən biz danışdıq, düzgün qidalanmadır, həyat tərsidir. Bəs obezitədən doğan təhlükəli risk faktorları nələrdir? Ən başlıca risk faktorları, yəni bugün dünyada ölüm səbəbinə görə bütün dünya ölkələrində birinci yerdə olan ürək damar xəstəlikləri, yəni müxtəlif bu və ya digər xəstəliklərdən Ölüm səbəbi əksər hallarda ürək damar çatışmazlığından, ürək damar mənşəli olur və burada piylənmə, obezitə ürək damar xəstəliklərinin artmasına birbaşa riskdir. Dəfələrlə yaşdan asılı olaraq, hansı dərəcəsindən asılı olaraq piylənmənin müvafiq olaraq hər yüksək dərəcədə risklər dəfələrlə artır, 5 dəfə, 10 dəfə artır. Bir ürək damar xəstəlikləri və bunun içində təzyiqidə, lipid spektrinin pozulunluğu, gələcəkdə insultlar, infarktlar, işemik xəstəliklər, ürək çatışmazlığı, bunlar hamısı ilkin ağırlaşmalarda göstərilən xəstəliklərdir. Endokrinoloji xəstəliklər, xüsusən də tək bircə xəstəliyin adını çəksəm, dünyada yayılmasına görə o da başlıca yer tutan və hətta səssiz qatil adlandırılan diabet, ikinci tip diabet, məhz ikinci tip diabet. Bu da artıq çəki hesabına, getdikcə piylənməyə keçən artıq çəki səbəbindən maddələr mübadiləsinin ciddi pozğunluğu, xüsusən də karbohidrat mübadiləsinin pozğunluğu, orqanizmdə artıq miqdarda şəkərin, qanda qalması və bunun toplanması burada paralel gedir. Yəni, əslində, piylənmədən sonra mı diabet olur, biz elə qəbul, amma bir müddətdən sonra qüsurlu dövran yaranır. Piylənmə ilə, piylənmədən qaynaqlanan bütün xəstəliklərdə bir müddətdən sonra müəyyən kilolara
pi toxuması çatandan sonra qüsurlu dövran yaranır və bunun başlıca səbəbi nədir? Pi toxuması ən böyük endokrin orqanı hesab olunur. Yəni bu son 10 illiklərin yəni tədqiqatları bunu göstərir və yaxın 10 illiklərdə pi toxuması o adipoz toxuma deyirlər. Ağ pi hüceyrələri, qonur pi hüceyrələri böyük diqqət hədəfindədir. Tədqiqatçıların, tədqiqatlar çoxdur buna aid. Pi toxuması müxtəlif endokrinoloji, yəni kardioloji sistemə mənfi təsir edən bioloji aktiv maddələr ifraz edir. Bunlar damar daraldıcı maddələrdir. Bunlar şəkəri miqdarını qaldıran, insulini aşağı salan, yəni pi toxuma varsa, istənilən halda oradan qaynaqlı və çox önəmli biz buna tibbdə xroniki iltihab, iltihabi faktorlar, interleykinlər, prostaglandinlər, pi toxuması bunları ifraz edir. Və bugün əminliklə deyə bilərik ki, bir insanın artıq pilənməsi varsa, pi toxuması artıqdırsa, bu insan gec və ya tez bir sıra xroniki xəstəliklərə gəlib çıxma riski artır. Dediyim kimi, tip 2 diabet və ürək damar xəstəlikləri başda olmaqla bu siyahını davam eləmək olar. Oynaqlarda problemlər, sonsuzluqla əlaqəli nəsil artmada olan problemlər, sinir sistemi xəstəlikləri demək olar ki, əksəriyyəti. Yəni, sonsuz xəstəliklərə səbəb olur. Sonsuz xərçəngindən, Alzheimerindən tutmuş hamısına bugün yol pilənmədən keçir. Çox sağ olun. Və ya pilənmə bunu biraz da dərinləşdirir. Dərinləşdirir. Çox sağ olun ətraflı məlumat üçün. Sadəcə bir məlumatı istəyərdim ki, gənclərimizə çatdıraq. Gənclər son dövrlərdə fast food və qazlı içkilərdən çox istifadə edirlər və məhz bu fast food qidalar da pilənməyə səbəb olur. Bununla bağlı gənclərimizə nə tövsiyələriniz olar? Yəni onların bu qidalardan qurtarmağın hansı yollarını təklif edərsiniz və onun fəsadları haqqında da bir ümumi məlumat. Fəsadlar eyni ilə siz deyən kimidir. Pilənmə bunun ən rahat görünən tərəfidir və pilənməyə başlıca səbəb həmin qidaların yüksək enerji dəyərinin olması. Yəni bunlar yüksək kalorilidir və adətən bioloji dəyəri çox aşağı olur. Bioloji dəyər deyərkən onun tərkibində bizə vacib olan makronutrientlər, zülallar, yağlar, karbohidratlar faydalı elementlər olmur. Olmur demək olar ki və ya karbohidratlar olur amma ziyanlı karbohidratlar, yağlar olur, margarinlər lazımsızlar və dediyiniz o mikro elementlər, minerallar, vitaminlər adətən yox səviyyəsindədir. Və bu kateqoriyalı qidalara və bu siyahını biraz genişləndirsək, işlənmiş, emal olunmuş qidaların hamısında böyük miqdarda qatqılar, konservantlar və s. qatılır ki, bugünkü qlobal diyetin formalaşmasında, sənaye, qida sənayesinin inkişafında bu qatqılar önəmlidir. Nəyə görə? Çünki qida sənayesi bu qatqılarsız özünü təsəvvür etmir. Bu müddətləri, saxlama müddətlər uzanır dəfələrlə. Bunlar hamısı, bizim gənclər bunu dərk eləməlidir ki, bunlar hamısı elə belə deyil və o qidalarla orqanizmə bu qatqılar da daxil olur. Ya baxın nə baş verir. Biz orqanizmə fayda verəcək mikro makronutrientləri almadıq. Bu bir. İkincisi lazımsız yerə bol enerji, kalori aldıq. Buradan pilənməyə yol açacağıq. Və üçüncüsü lazımsız, yəni mən o konservantları heç almazdım, yeməzdim, amma bu qidaların içində əlaçsız, çıxılmaz vəziyyətdə onu yeyirsənsə onun içində konservantı filan da gələcək sənə. Biz adətən bunları marifləndirmə tədbirlərimizdə də deyəndə onların ilk sualı olur ki, bəs alternativ nə edə bilərik? Tamam. Çünki biz müəyyən bir iş dərsə getdiyimdə bu rejimdə bizə çox çətin olur ki, yəni dediyiniz kimi bol kalorili olmasında daha çox zəngin vitamin, minerallarla olan qidaları yeyək. Yəni alternativ olaraq gənclərə tövsiyələriniz? Alternativ tövsiyəsindən öncə bax o kalori misalı, mən aşağı kalorilərin heç də tərəfdarı deyiləm, sadəcə kalorini düzgün qidadan almalıyıq. Və bu baxımdan ideal alternativlər fast food-a getməkdənsə digər kafelər ki var, yəni milli mətbəxtdə ya da yeni hazırlanmış qidalar. Yəni o yediyin yemək orada hazırlanmalıdır. Bunun əti ət kimi bişirilməlidir, tərəvəzi olmalıdır və bu baxımdan önəmli, yəni bir, alternativ qidalar təzə hazırlanan olmalıdır və ya tamam bugün pişib, səhər pişib, gün orta yeyirsən filan da fast food dondurulur, öncədən saxlanılır. Bu kateqoriyadan kənara çıxmalıyıq və önəmli alternativlərdən biri bu yeməklərin formalaşmasında sən seçimi edərkən baxmalısan ki, onun zülalı da olsun,
yağı da olsun, tərəvəzi də olsun, taxıl qrupu da ola bilər. O sağlam komplek boşqa. Şəkildə, bəli, komplek şəkildə bütün makro mikronutrientləri ala biləcək qidaları tanımalıdır o insanlar. Sadəcə yemək üçün yeyirəm deməməlidir. Təəssüf ki, bir sıra gənclərimiz elə, yəni gənc olmayanlarda vaxt qıtlığını əsas gətirərək yeməyə fikir vermədiyi halda bu dəyişikləri eləmək çox çətin olur. Ona görə önəmli məqam alternativə getməkdən öncə bunu qəbul etmək, bunun yanlış olduğunu qəbul etmək, bu qəbul edəndən sonra dəyişməyə meyilli olmaq, o dəyişmə. Bəli, sən alternativ sağlam qidaların dalıca getsən, daha çox vaxt sərf eləyəcəksən. Ən azından orada oturub onun hazırlanmasına zaman gedəcək və burada bir dənə də önəmli məqam, sözsüz ki, müqayisə eləsək bunun maddi tərəfi də həmişə bir az da olsa daha fərqli, bir az yüksək qiymət də ortaya çıxa bilir. Bəzi gənclər, tələbələr büdcəni səbəb gətirərək bunu özü də görə bilər. Amma mən nəzərə alsaq ki, onda sağlamlığı itirəndə ondan qat-qat artıq maddiyyat sərf olacaq. Biz həyatımızın birinci yarısını pul qazanmağa sərf edirik. Yerdə qalan yarısını isə o pulu qazanana qədər itirdiyimiz və qazandığı orqanizmdə dırnaq arası qazandığımız xəstəliklərin müalicəsinə gedir. Dəri başdan bunu düzgün planlaşdırıb, yəni yemək önəmlidir, yeməyə fikir verilməlidir, yeməkdə qida maddələrində qənaət bizə çox baha başa gəlir. Sonra o bizim sağlamlığımızdan çıxır. Çox sağ olun Emil müəllim. Ətraflı məlumat üçün, məsləhətləriniz üçün təşəkkür edirik sizə və buyurun. Yenə də obezitədən xilas olmaq üçün ümumi danışdıq. Amma ən əsas nələrə diqqət eləyək? Sonda tövsiyələrinizi tamam. Də bildirəsiniz. Ən əsas diqqət edəcəyimiz, yəni qida haqqında danışdıqsa qidanı bir cəmləşdirək. Qidaların, yəni bu sağlam qida sözü ola bilər çoxdur ki, hamı deyir sağlam qida. Bax, çalışıb qidanı qida maddələri kimi görürsənsə boş qabında, bu birinci qaydadır. Yəni fast food və ya hansısa bir paçqalanmış qidanın içində, yəni sən tam üstündə yazır ki, bunun içində nə bilim ət var, nə var. Hanım, mən onu görmürəm. Yəni bax belə hətta istəyirəm gənclərimiz bunu görməlisən. Bunun əti var, bunun tərəvəzi var, bunun tamam taxılı var, kartofu var, nəyi var. İlkin qidaların özü onun hazırlanmasında iştirak eləsin. Bu birinci qayda. Önəmli məqam tərəvəzlərin sadəcə tərəvəzi rasionunda azaltmamaq, artırmaq. Çox adam tərəvəzi yetərincə dəyərləndirmir. Biz heç kimə yalnız tərəvəz ye demirik. Amma minimal orqanizmdə baş verən və pillənmənin qarşısını almasında mütləq hər yemək zamanı, tutalım ki, 3 ana yeməyimiz var. Səhər, gün, orta, axşam. Hər dəfəsində tərəvəz boşqabı, bir tərəvəz porsiyası 200 qram civarında mütləq təzə tərəvəz mövsümə uyğun olsun. İkinci önəmli məqam suyun qəbulu, maye qəbulu. Su sudur, adi sudan söhbət gedir. Bunu qətiyyən rəngli, qazlı, şəkərli içkilərə qətiyyən əvəz etmək. Çünki bugün əgər pilənmənin yarama səbəblərindən alimentar faktorların içinə baxsaq, məhz içkilər, energetik, rəngli, qazlı, şəkərli içkilər çox böyük qatqı verir. Xüsusilə də gənclərdə böyük bir problemli məqamdır. Yemək yemiyib filan bir tərəfə o içkilə nə inir? Enerji alır. Sanki enerji gəldi, doya da bilir filan. Amma bu ən yanlış yollardan biridir. Bunlardan maksimal şəkildə uzaq durmaq lazımdır. Onun hamısını adi su ilə əvəz eləməyə çalışmalıyıq. Qidadan başqa önəmli məqamlardan biri yenə də fiziki aktivlik. Fiziki aktivlik dediyimiz peşəkar idmandan söhbət getmir. Hərəkətlilik nəzərdə. Bəli, hərəkətli olman üçün hər gün minimum edəcək hərəkətlərdir. Burada yürüş də ola bilər, burada kimsə xoşuna gəlir, qaça da bilər, rəqs edə bilər. Önəmli olan hərəkətliliyi. İstənilən də bu hərəkətlilik sənin rutin həyatının bir hissəsi olsun. Bu baxımdan piyada gəzmək ən optimalıdır. Bacarıb, yəni gedəcəyin yerə bir dayanacaq tez düşüb, o son 10-15 dəqiqəni piyada qət edəsən. Həm filan. Asandır, həm də ki sağlıqlı. Bir mənalı, bax bu önəmlidir. Və önəmli məqamlardan biri yuxudur. Yuxu bizim təbii resurslarımızın ən başda önəmli olanıdır. Məhz yuxu hesabına orqanizmdə müəyyən hormonların ifrazı baş verir ki, bu orqanizmi gündəlik streslərdən azad edir. Melatonin hormonundan danışıram. Həm yuxu hormonu, həm gözəllik hormonu kimi tanınan və
Əminəm ki, bizim gənclərin də ən yaralı yerlərindən biridir yuxu, müxtəlif səbəblərlə vaxtımızın qıtlığından filan şikayət edib o işləri gecə yuxu hesabına görməyə çalışır və burada orqanizmdə güclü hormonal disbalansa səbəb ola bilir. Sən digər dediyim məsələlərə fikir versən belə, qidaya, fiziki aktivitetə yuxun düzgün qurulmayıbsa kilo vermək çox çətindir və əksinə sən yavaş-yavaş kilo almağa meyillənirsən. Bu baxımdan sağlam yuxu dediyimiz saat 12-yə qədər, 11-dən yuxudan söhbət gedir və bu yuxunun davamiyyəti 6-7-8 saat maksimum. Ya burada fərdliyi nəzərə almalıyıq. Adam var ona 6 saat az ola bilər, amma mütləq bu 12-yə qədər yatılan yuxudan gedir. Kimsə 2-də yatıb, səhər 10-da ayılırsa və 8 saatını sayıb, bu o effektiv yuxu, sayılır. Bəli, sağlam yuxu sayılmır. Və bax, bu da çox önəmli strategiyalardır ki, bunları nəzərə alıb bizim gənclər mütləq şəkildə bu barədə düşünməlidir və buna yalnız düşünmə tərzini, düşüncəsini dəyişib bu məqamlara, dediyim kimi özümüzü artıq çəkidən, piylənmədən və zamanında başlayıb məhz gənclikdən, məktəb illərindən bunu dərk etsələr, gələcəkdə risklərdən uzaq olarlar. Çox sağ olun, təşəkkür edirəm Emil bəy. Həqiqətən də çox dəyərli və lazımlı məsləhətlər verdiniz. Minnətdarıq sizə. Əziz izləyicilər, Sağlam Həyat Verilişinin daha bir rubrikasının sonuna gəldik və bugün də mövzumuz obezitə və piylənməkdir. Qonağımız isə həkim, dietoloq, andop təlimçisi Emil Hidayətli idi. Dinlədiyiniz kimi, həqiqətən də çox vacib məqamlara toxunduq və çox gözəl, dəyərli tövsiyələrini sizlərə verdi həkimimiz. Əziz gənclər və ümumiyyətlə hər kəs, onu da nəzərinizdən çıxartmayın ki, sağlamlıq insana bir dəfə verilir və bunun bərpası mümkünsüzdür. Ona görə sağlamlığınızın qədrini elə sağlam olarkən bilin. Sağ olun, sağlam qalın.